o bəlkə də hökumət adamlarına yaxındır, həm cəmaatdan ötəri Türkiyədir. Salamlayıram. Ola bilər yuxarıda oturanlar üçün Rusiya əl verir, həm bizim üçün yalnız Türkiyə. Şimdi Azerbaycan kardeş ülke, ona hemfikiriz. Hatta Ahmedov muydu? Kimdi şu an? Aliyev. Babası mı Ahmedov'du? Kim lan o? Neyse, Aliyev de şey bayağı şey sempati, Türkiye sempatizanı. Da merak ediyorum hep. Azerbaycan Türkiye sempatizanı mı, Rusya sempatizanı mı? Mesela seçim yapmak zorunda olsa kime seçer? Çünkü bildiğim kadarıyla Azerbaycan'da dehşet bir Rus sempatizanlığı var. O da hani Sovyetlerden kalan bir şey. Merak ediyorum, tercih yapması gerekse şimdi Amerika ile ya da başka bir ülkeyle kıyasladığınız zaman abi tabii ki Türkiye'yi seçer. Mecbur yani, kardeş ülkesi. Ama Rusya ile bir seçim yapması gerekirse Türkiye'yi mi seçer, Rusya'yı mı seçer? Çünkü şimdi Amerika'ya karşı savunur. Niye? Çünkü hani Türkiye kardeş ülkesi. Ama Rusya'dan korkuyor. Ve Türkiye yani ülkenin dehşet bir popülasyonu hep yani şey Rus sempatizanı. Türkiyənin qardaş ölkəsi hansıdır deyə bir sorğu keçirdi. Bəs Azərbaycanın qardaş ölkəsi hansıdır, Türkiyə ya Rusiya? Bu sualla Bakı sakinlərinə müraciət etdik. Biz Türkiyəni. Türkiyə, bəli. Türkiyə, bəli. O, bəlkə də hökumət adamlarına yaxındır, həm cəmaatdan ötəri Türkiyədir. Salamlayıram. Ola bilər yuxarıda oturanlar üçün Rusiya əl verir, həm bizim üçün yalnız Türkiyə. Türkiyə. Türkiye'de sorgu keşirdiler. Türkler bu sorguya böyle cevap verir ki Azerbaycan'ın kardeş ülke biz Rusya'nı görürüz. Sizce ne için böyle düşünürler? Bu olabilir 10% deyirler. Bence kalan faizi 90% Azerbaycan adını taşır. Teşekkür ederim. Siz de iştirak edebilirsiniz. Ne soru var? Azerbaycan'ın kardeş ülke hansıdır? Türkiye değil mi? Türkiye. Pakistan. Azerbaycan'ın kardeş ülke hansıdır? Türkiye. Hansıdır? Ne bileyim. Siz hansını görürsünüz kardeş ülke kimi? Vallahi bilmedik. Azerbaycan'ın kardeş ülke hansıdır? Türkiye. Türkiye'ni görürsünüz. Vallahi. Türkiye'de sorgu zamanı Türk vatandaşları Azerbaycan'ın kardeş ülke kimi Rusya'nı görüp sizce ne için? Rusya'nı görüp. Yakin iletişimle görüp. Belki de öz məsləhətlərdir, ne deyim ben? Ama sizin fikrinizcə? Türkiye, Azerbaycan. Türkiye. Hı-hı. Kardeş ülke hansıdır? Azerbaycan'ın kardeş ülke Türkiye. Türkiyədə sorğu keçirdiblər. Bəli. Türk vətəndaşları Azərbaycanın qardaş ölkə kimi Rusiyanı görüb. Sizcə nə üçün? Onların öz fikirləri ola bilsin ki, olanmaz, yalan məlumat olar. Çünki Türkün dostu Türkdür. Ona görə də mən özüm məlum işləyirəm, buna öz başımla cavab verirəm. Ona görə ki, bizi bu dəqiqə müdafiə edən Türkdür. Türk ona görə deyir, iki dövlət, bir millət, iki dövlət. Bunu elə belə deməyiblər. Bəs Pakistan da axı bizə kömək eləmək istəyir. Pakistan kömək eləsə, onların heç birinin köməyi bizə lazım deyil. Bizə meşət eləməsinlər. Kömək lazım deyil. Pakistanı vaxtında biz ölümdən qutarmışdıq. Hə, bəli. Pakistan yox olacaq yer üzündə. Nəyinə qutardıq, nədə qutardıq? Pakistanda çox pis xəstəlik yayılmışdı o vaxtlar. Bizim rəhmətli o neft maqnati nə idi, Hacı? Hacı Zeynalın Tağıyı. O ora haradasa 2 milyon dolları o vaxtı dərman aldı. Vaksin göndərmiş. Bəs siz qardaş ölkə kimi haranı görürsünüz? Ona görə də onlar indi bizi çox istəyirlər. O rəhmətliyin heykəli onların o nazirliyin qabağındadır. O tip nazirliyin qabağındadır. Qardaş ölkə kimi siz haranı görürsünüz Azərbaycanın? Bizə qardaş ölkə hansı ölkə bizi çox istəyir, biz də onu qardaş kimi hesab edirik. Hansı ölkə istəyir? Biz elə Türkiyədən başqa canım istəyir. Canım Türkiyə.